Gürcüstan prezidenti Salome Zurabişvili parlamentin qarşısına toplaşan xarici agentlər haqqında qanunun əleyhdarlarına video bağlantı vasitəsilə müraciət edərək onları dəstəkləyib. Zurabişvili xalqı parlament seçkilərinə hazırlaşmağa çağırıb. Bu axşam sizinləyəm. Bu bizim gələcəyimizdir. 26 oktyabra hazırlaşmaq üçün hər şeyi etməlisiniz. Bu bizim bugünkü cavabımız olacaq, prezident vurğulayıb. Dövlət başçısı etirazçıları imza toplamağa və parlament seçkilərinin nəticələrini müdafiə etməyə çağırıb. Onun sözlərinə görə, qarşıdan gələn seçkilər xalqın Avropaya, yoxsa Rusiyaya yaxınlaşmağa qərar verməli olduğu referendum olacaq.